Ramiz Mehdiyev kim idi vəzifədə uzun illər saxlayan? Rusiya. Və yaxud da Azərbaycanda Milli Məclisə sədr qoyulan xanım Qafarova. Pirmakova inşa yazdırırdı da. Mən də Pirmakova inşa yazdırsam, yəqin ki, mənə də vəzifə verirlər. Yəni, mən bunu özümə çıxışdırıb yazdırsam, mənə də vəzifə verəcəklər də. Çünki bu belədir. Mən ona görə deyirəm ki, Azərbaycanın böyük problemi milli dövlətin olmamasıdır. Yəni, hökumət milli şəxslərdən formalaşmalıdır. Bu sözləri Kanal 13-ə müsahibəsində şair, publisist İlqar Atabəyli deyib. Daha ətraflı müsahibi dinləyək. Yəni, bu günləri biz Şuşanı aldıq, Qarabağın müəyyən bir hissəsini aldıq. İndi müəyyən problemlər qalsa da bu cəhətdən biz hökumətlə, dövlətlə bir yerdə olduq. Yəni, milli məsələlərdə müxalifət mövqeyi ola bilməz. Yəni, mən bunu qəbul eləmirəm. Çünki 92-ci ildə biz mən bunu yaşamışam, görmüşəm. Ehtibar Məmmədov bunu eləmədi, Sürət Hüseynov qiyam qaldırdı. Yəni, o vaxtı biz 62% Azərbaycan ordusu torpaqlarını azad eləmişdi. Lakin daxildə olan o sapqın müxalifat imkan vermədi. Onu biz axıra çatdıra bilək. Rusiya qoşulanlar da oldu, Rusiyanın dediyin eləyənlər də oldu. Çünki o dövr insanların çoxu da təfəkkürcə kommunist təfəkkürcü idi. Azərbaycanda rusların cəmi sayının 100 min nəfər olduğunu bildirən İlqar Atabəyli rus dilinin ölkəmizdə geniş yayılmasına etiraz edib. Amma Azərbaycanda orta məktəblərin 33-34% təhsil alan rus dilində təhsil alır. 400-ə yaxın orta məktəb, rus dilində orta məktəb var. Mən indi bu sual verirəm ki, dünyanın hansı ölkəsində belə bir şey baş verə bilər? Azərbaycan dövlətidir, Azərbaycan dilidir və dövlət bu dildə oxuyan uşaqların maliyyələşdirməlidir. Onlar üçün orta məktəb rus dilində ya qeyri-xarici dildə oxumaq istəyən gedib öz pulu ilə, vəsaiti ilə oxuya bilər. Niyə dövlət, Azərbaycan dövləti rus dilində məktəbləri maliyyələşdirir?